Bismillahirrahmanirrahim ve bih nestein innehu khayru nasirin ve muin. Ve sallallahu ala Muhammedin ve ehli beyti tayyibin tatahirin. Salamun aleykum. Qurandan misalları araşdırırdıq. Bu gündə İbrahim surəsinin 24-cü, 25-ci və 26-cı ayələrində gəlmiş bir misal barəsində danışacağıq. Sözü gedən ayələrdə çəkilmiş misal kəlməyə tayyəbə və kəlməyə xəbīsə. Yəni paç söz, paç kəlmə və çirkin və paçlıqdan uzaq olan söz və kəlmə barəsində çəkilmiş bir misaldır. Misalda Mütalallah paç sözü paç bir ağaca bənzədir. Bir ağaç ki, neçə dənə xüsusiyyət bu ağaç üçün zikr edib Mütalallah. Birincisi buyurur: Ayə görmədinmi Mutaal Allah Paç sözü Paç bir ağaca bir misal vurdu ki bu ağac birinci xüsusiyyəti budur paçdır. Yəni həm görünüşcə, həm ətri, həm tam mənada istifadəli bir ağac. Meyvəsindən, ağacından, gövdəsindən, rişəsindən, kökündən tutmuş hər bir şeyi istifadəli olan bir ağac. İkinci sifət ki bu ağacın zikr olunur. İkinci əlamət ki bu ağacın zikr olunur. Əsliha sabit. Bu ağacın əsli sabitdir. Yəni bəzi ağaclar ki bunların kökü, rişəsi zəifdir, amma bu ağacı nə külək tərpədə bilər, nə tufan, nə hadisələr. Bu ağacın əsaslı şəkildə rişələri o qədər genişdir, o qədər böyükdür ki, kəndir kimi bunu yerə bağlayıblar və fər'uha fis-səmâ. Və ağacın şaxələri, budaqları səmadadır, göyə uzalıb, göyə ucalıb. Bu ki bu qismində Mütəali Allah buyurur və fər'uha fis-səmâ və bu ağacın budaqları göydədir, havadadır. Buların hamısının faydaları var. Həm ağacın paxtlığının, həm əslinin, yəni kökünün sabit olması, həm Budaqlarının havada olması, yerdən fasiləli olması bunun üçün faydalar zikr eləyiblər deyiblər. İlkin növbədə havada olması buna görədir ki, həm yerdə olsaydı toza, torpağa bulaşardı bu ağac da ki, nəfəs alır. Insandan fərqli olaraq ağac karbonu özünə alıb oksigeni buraxır. Bunun havada olması tozdan torpaqdan uzaq olmaqla çox rahat sürətdə bu tənəffüsü həyata keçir. Və deyiblər havada olması, günəşə yaxın olur, günəş bunun üzərinə vurmaqla bu tənəffüs çox rahat həyata keçir. Və digər əlamət ki, zikr edib Mütaal Allah bu ağac üçün buyurur: "Tuuti ukulah kullehinin bu ağac". Hər bir fəsildə nə vaxt əlvi uzatsan meyvə verər, bəhrə verər bi izni rabbihə və öz rəbbinin, öz pərvərdigarının, öz Allahının izni ilə. Neçə dənə sifət ki, bu ağac üçün zikr elədi Mutaalalla. Buyurur kəlimə-i tayyibə, paç sözdə belədir. Paç sözdə bu ağac misalı həm kökü sabitdir, həm paçdır, həm Bu ağac misalı budaqları, şaxələri göz qabağında istifadəli və havadadır. Və daimə canlıdır. Və bu ağac misalı daimə fəslindən asılı olmayaraq meyvəsini, bəhrəsini insanlara verir və biriznə Rəbbə ha və parvardəcarın Rəbbinin izni ilə icazəsi ilə. Və arxasıca buyurur: Və məsəlü kəlmətin xəbisətin, çəşərətin, xəbidsətin ucdusat min fovqul arzə. Məlaho min qərar və paçlıqdan uzaq olan sözün, kəlmənin misalı eyni paçlıqdan uzaq olan çirkinliklərə bulaşmış bir ağacın misalıdır ki, bu ağacın kökü yoxdur, bu ağac yerin üzərinə uzanıp yerin üzərinə düşüb və bu ağacın heç bir sabitliyi, heç bir qərarı yoxdur. Bu cümlə-i mütaalə Allah misal çəkir. Sual budur ki, kəlmə-i tayyibə nədir? Yəni paç söz nədir? Və kəlmə-i xəbisə hansıdır? Təbii ki, kəlmə-i tayyibə aydın olsa ki, paç söz hansı sözə deyilir. Neçə ayə yuxarıda 23-cü ayədə qiyamət günü şeytanın danışığı zikr olunur. Buyurur və qala şeytanu lamma quziyal amr. Eləcə qiyamət günü bərpa olar. Onda şeytan deyər ki, innallaha vaadakum va'adal haqq. Va ba'atukum fa akhlaftukum. Allah sizə vədə verdi və vədəsi də haqq idi. Haqq bir vədəni verdi. Və mən də sizə batıl vədə verdim. Yəni o ayədə kəlmə-təyyibə və kəlmə-xəbisə bir növ zikr olunur. Yəni Allah vədəsi, haqq olan vədəni dünyada Allah sizə vermişdi. Mən də sizə vədə olaraq batıl vədə verdim. Və mənim sizin üzərinizdə heç bir hakimiyyətim yox idi. Mən sadəcə sizi dəvət elədim. Siz də öz düşüncənizlə, öz şuurunuzla bilərəkdən ixtiyarla mənim dəvətimi qəbul etdiniz. Bu gün məni danlamayın, bu gün özünüzü danlayın. Yəni bu ayənin əvvəlindəki şeytan belə öz dili ilə Allah vədəsini haqq olan vədə kimi və öz vədəsini batil vədə kimi elan edir. Bu ayədə kəlimə-i xəbisa və kəlimə-i tayyibə, paq olan kəlim, söz, paq olan kəlimə və paçlıqdan uzaq olan söz və kəlimə Biri Allah vədəsi, Allah sözü, biri şeytanın vədəsi, şeytanın sözü kimi zikr olunub. Amma buna misdaqlar deyilib əhadisdə, hədislərdə məna eləyiblər ki, pak kəlmənəd. Bəzi təfsirçilər deyiblər, pak kəlmə dedikdə la ilaha illallah gəlməsidir. Yəni Allahdan başqa heç bir ilah, heç bir məbud yoxdur kəlməsidir. Yəni təvhid kəlməsi ilə İnsanın azadlıq tapması, insanın batininin, ruhunun nuraniyyət tapması, batini bütlərinə yox deməsi, havo havasın öz nəfsinin bütün sındırmasının elə insanın əldə etdiyi kəlimə-təyyibədir ki, mutalallahu paç ağacə misal vurur. Təfsirçilər ikinci məna ki kəlimə-təyyibə veriblər deyiblər, mömin şəxsin misalıdır dəbələr mömin şəxsin vücudu bəzi mövcudata ki mutal Allah kəlmə-i təyyibə deyərək itlaq edib Quranda onlardan biri də mömündür ki öz vücudu ilə o ağac misalı mömin bəndə də meyvə verər amma bu kimi meyvələr səxavət, şücaət, məhəbbət, əhsan, iman meyvəsini bəxş eləyər bəşəriyətə ki öz paçlığı ilə Opaq kəlmə misalı, opaq ağac misalı daima öz meyvəsini hər bir fəsildə, həyatının hər bir səhnəsində bəşəriyətə töhvə verir. Üçüncü məna ki, təfsirçilər "pak kəlmə" üçün deyiblər, deyiblər alimlərdir. Rəbbona alimlər ki, öz elimləri ilə, öz əməlləri ilə qaranlıqlara nur bəxş edərlər və öz elimlərinin bəhrəsi olaraq ağac misalı öz elimlərinin meyvəsindən bəhrəsindən bəşəriyyət istifadə edir. 4-cü məna ki təfsirçilər kəlməyə təyyibəyə veriblər, o paq kəlməyə veriblər deyiblər, paq fikir və düşüncədir. Ki bir dənə paq fikir, paq bir düşüncə sahibi getsə də, sahibi dünyasını dəyişsə də, bu paq düşüncə bəşəriyyətin arasında qalar və hər bir insana yetişsə O ağac misalı bu pat düşüncədən istifadə edər. 5-ci məna ki, təfsirçilər kəlməyə təyyibəyə veriblər, deyiblər. Bu pat kəlmədən məqsəd başda Allah kəlamı, Allah sözü, Allah qanunlarıdır. Və bu saydıqlarımız hamısı onun fonunda məna olurlar. Həm la ilaha illallah kəlməsi, həm mömin olan şəxs, həm alimlərin düşüncəsi, həm paç fikir, paç ideya beynci məna kimi deyiblər məsum imamdır. ki, kəlimə-i tayyibədən məqsəd məsum imamın vücududur ki, öz zamanında Allahın hikmət bulağından qaynaqlanan düşüncələri ilə, əməlləri ilə bəşəriyətə fayda verib, bəşəriyəti öz əməllərindən, öz faydalarından bəhrəmənd etdilər. Həm dünyadan gedəndən sonra Məsum imamların ziyarətgahlara çevrilmiş o müqəddəs məzarlarıdır ki, insanlar arasında bu ağac misalı insanlara bəhrə verir. Və sonuncu olaraq deyiblər, pak kəlmədən məqsəd elə pak kəlmənin özüdür ki, bəzən bir dənə yaxşı söz, bir dənə yaxşı fikir, bir dənə yaxşı düşüncə bəşəriyyət durduqca, dünya durduqca insanlar üçün faydalı olan bir dənə mistaktı bir dənə numunədir ki, mütaaləllah onu pak kəlmə unvanında Quranda zikr edir. Bütün bu saydıqlarımızı bir-bir faydalarına baxsaq, görürük ki, o ağac misalı həm pakdır, həm əsli sabitdir, heç bir zəval buna yoxdur. Həm daima göz qabağında, daima istifadəlidir, şaxələri havadadır və Allahın izli ilə həyata keçmiş bir əməl və bir rəftardır. Bu cür dedik həm paç söz, həm məsum imam, məsələn həzrət Əmirin həyatına baxanda və yaxud həzrət Əmirin əlimizə yetişmiş kəlamlarına baxanda görürük bu kəlməyə təyyibə misalı, bu paç ağac misalı durduqca insanlar üçün nuraniyyət, insanlar üçün Açıq aşkar yol göstərən bir düşüncələr, bir fikirlərdir. Hətta İmam Həsən əleyhissəlam barəsində deyirlər, Cunadət ibn Əbi Süfyan adında bir nəfər ki, İmam Həsən əleyhissəlamın müridlərindən idi, İmam Həsən əleyhissəlamın tərəfdarlarından idi. İmam əleyhissəlamın axır vaqtları idi. Cunadət ibn Əbi Süfyan İmam əleyhissəlamdan mövzə istədi. İstədi ki, ya ibnə Rasulullah, mənə bir mövzə ilə Əsl həqiqət deyə bu paq ağac ağaq, paq kəlməyə bəhrələnmək üçün faydalanmaq üçün əlin uzatdı. İmaməsan əleyhissalam ömrünün son anlarında tarixi bir cümlə dedi ki, bu söz durduqca o ağac misalı insanlara sözün əsl mənasında fayda verəcək bir sözdür. İmaməsan əleyhissalam buyurdu: "İn aratta izzan bila əşirətin və heybatan bila sultanin." Əgər gohumun ağraban qəbilən olmadan izzət, vuqar əldə etmək istəsən, əgər topun, topxanan, səltənətin olmadan heybətli olmaq istəsən, vuqarlı olmaq istəsən, fəxruc enzilə məasiətillə ilə izzətaatillə əzzə və jəllə. Allahın günahının çölgəsindən xaric ol və mutaal Allahın o əzzə vəcəl Allahın itaatinin izzətinə, vuqarına daxil ol. Xülasə desək, hədisin mənası budur. Hər kim izzət, kəramət istəsə, vuqarlı həyat yaşamaq istəsə, qohum əqrəbəsi olmasa belə, varı dövləti olmasa belə, bunları əldə etmək istəsə, yolu budur ki, Allahın haram buyurduqlarından uzaq olub Allahın məsiyyətindən uzaq olub Allahın bəndəçiliyinə üz gətirsin. Necə ki o gün ki Hz. Yusuf taxtı tacə yetişmişdi, gəldi öz dauri dəstəsi ilə oradan keçirdi. Gördü bir nəfər qadını deyir. Elhamdülillahillezi ce'ala l-abida malikan li-ta'ati və ce'ala l-malika abidan li-mə'siyyati. O Allahə şükür olsun ki bir dənə qulu ona itaat etdiyinə görə sultan qərar verdi və o Allahə şükür olsun ki bir dənə sultanı, bir dənə padşahı ona günah etdiyinə görə, onun məsiyyətinə bulandığına görə bəndə qərar verdi. Xülasə misaldan məqsəd Mutaal Allahın pak kəlməni Paç bir ağaca bənzətməsi ki, hər bir şeyindən faydalıdır, həm əsli sabitdir, həm meyvəsindən istifadə olunur, həm Allahın izliyi ilə cücərir və Allahdan uzaq olan çirkinliklərə bulaşmış bir kəlməni, sözü, fikri, düşüncəsi və əməl sahibin çirkinliyin paçlıqdan uzaq olan bir ağaca bənzədir. Allah bizleri dini düzgün düşünüp düzgün emel eləyən insanlardan karar versin. Ve öz dinine, öz kitabına emel eləyən insanlardan karar versin. Esselamu Aleykum ve Rahmetullahi ve Berekatuhu.